26 iyun Azərbaycan Respublikasının Silahlı Qüvvələr Günüdür. Azərbaycan torpaqlarını həmişə müdafiə etməyə, Azərbaycan torpaqlarını müharibə yolu ilə azad etməyə qadir olan Azərbaycan ordusu var. Bugün həm də təkcə ordumuzun deyil, bütün xalqımızın bayramıdır. 26 iyun xalqımızın şərəf tarixinə qızıl hərflərlə yazılacaq bir gündür. Bugün fəxr və qürurla deyə bilərik ki, Azərbaycanın güclü və təcrübəli bir ordusu var. Dünyanın ən güclü orduları ilə müqayisə olunan Azərbaycan ordusu Cənubi Qafqazın güclü ordusu hesab olunur. Azərbaycan ordusunun adi gizirindən, zabitindən tutmuş hər bir general belə bu yurda, bu torpağa sevgi və məhəbbətlə xidmət edir. İçlərində, qətlərindəki yurt, torpaq eşqi ilə atılırlar döyüşlərə. Döyüş alına yazılan igidlərimiz üçün bu dünyada bütün sevgilərdən yüksəkdə dayanır. Vətənə, torpağa olan sevgi. Torpaq, əgər uğrunda ölən varsa, vətəndir deyiblər. Bugün qürurumuz olan ordumuz bu vətənin işğal altında olan torpaqlarının hər qarışını belə düşməndən azad etməyə hazırdır.